Azərbaycan və Türkiyə hərbçiləri birgə təlimlər keçirəcək. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Can Azərbaycanla bir millət, iki dövlət anlayışı ilə bir və bərabər fəaliyyətə davam edirik. 6 həftə davam edəcək manevrlər üçün İspartaya gələn qəhrəman Azərbaycan ordusuna mənsub qardaşlarımızı hava limanında qarşıladıq deyə Nazirliyin Twitter hesabında paylaşım edilib.